Aralıqlı oruc ilə arıqlamaq mümkündür. Doğru. Gün ortası saat 12-yə qədər istədiyiniz hər şeyi yeyə bilərsiniz. <laughs> İdman etmədən arıqlamaq mümkündür. Doğrudur. Hörmətli media post izləyiciləri, bu gün bizim studiyamızda həkim dəit olub və Azərbaycan da yeyənlə sağlam qidalanmaya aid kitabların müəllifi Leyla Zilfığard Leyla xanım. Hoş gördük sizi studiyamızda. Hoş gördük. Nəyin doğru, nəyin yalan olmağını bir müddət sonra biz əlbəttə ki, aydınlıq gətirəcəyik, bunu müzakirə edəcəyik. Hal-hazırda Leyla xanım digər bir önəmli məqamlara toxunmaq istəyərdi. Hə -hə, hə -hə. Mənim ətrafımda yetərincə tanış starım var ki, Hanski qeyd edir ki, son zamanlar onlar gözlənilmədən və birdən-birə kökəlməyə başladılar. Və mən düşünürəm ki, bu insanların həyatında mövcud olan stressə bir reaksiyadır. Əlbəttə bu bir ehtimaldır. Amma mən istərdim bu ehtimalın nə qədər doğru olduğunu sizbizə danışaq. Tamamilə çox doğru müşahidədir bu sizdə ki, mən bir həkim olaraq bu son dövrlər bundan çox danışıram və hətta bir elmi fəaliyyətimdə bu əsas məqalələrimdən bir də çevrilmişdi ki, eee xüsusilə ölkəmizdə, yəni bizim coğrafiyanın adamlarında bəzən səbəbsiz stresslər də var, amma son dövrlər ilə səbəbi çox olan stresslər də var ki, bu stresslər issiz ötüşmür. Bir şəkildə orqanizmdə iz buraxır və orqanizmdə bizi idarə edən in qədər hormonlar var ki, bunlardan da biri kortizol adlı stress hormonudur ki, ə, hətta biz bunun tibbi olaraq təsdiqinə analiz verərək də görürük. Çox kilolu insanların əsas səbəblərindən biri bəli stresdir. Xanımlarda bir ə, özəl kateqoriya var ki, orada artıq estrogen dominantlığı səbəbindən də, estrogenlərin yanmaması səbəbindən də kortizol dolayısı ilə dövrə girib çoxalır. İkinci məqam isə təbii ki, günümüzdə ə, çox, həttən artıq çox olan bir başı olaraq stresin də rol oynadığı kortizolun çoxalmasıdır. O izləndə insanlar ə, ə, səhv salmasınlar. Kortizol xəstəliklərə səbəb ola bilən Yəni qorxunç stresdir, belə deyim, amma mikrostresslərin hormonu adrenalin isə bu bəzən bizim ə, həyatımızda kaçılmaz lazım olan bir hissədir. Kərə yağı günəbaxan yağı və zeytun yağı. Hansından daha çox istifadə etsə, daha uyğun olur. <laughs> çox gözəl üçlüyü qoymusunuz ortalıqda. <laughs> Əslində bu üçlikdən birini tamamilə kənaralaştırırdım. Bu günəbaxan yağıdır. <laughs> Ümumiyyətlə rasionumuzda günəbaxan yağı olmamalıdır. Yəni bitki sal yağlar dediyimiz istiqamətdə yalnız zeytun yağı girə bilməlidir bu dövrliyə, amma təəssüf ki, qaçılmaz məqamlar var. Sosial durum, hər kəs özünə deyək ki, icazə verə bilmir zeytun yağının təbii ki, digər maliyyə başqadır. Yəni ki, günəbaxan ya yağı, atomunun yağı, qarğıdalı yağı və s. E, əgər e, organik, rafinə olmamış, çox doğru qaynaqdan əldə olunmuş günəbaxan tumunun yağıdsa, bu da yenə e, az faizlə istifadə etmək olar. Amma qarğıdalı yağı kəskinlik olmaz dediyim kateqoriyadadır. E, qaldı digər ikili Kərə, kərə yağı və zeytun yağı. Zeytun yağı bu yağ qrupunda seçəcəyimiz ən başda, yəni ki, şah kateqoriyasındadır. Amma kərə yağı da ziyanlı deyil. Yenə də gəlirəm o istiqamətə ki, doğru kərə yağı. Doğru kərə yağını necə müəyyənləşdiririk? Tərkib 82 tam 0.5% yağlılığa cavab verirsə və bir də bu sadəcə etiketə yazılmış yalan deyilsə, doğrudandır bu də. belədirsə. Hə, əsl kərə yağının orqanizmə ziyanlı deyil, əslində xeyirli tərəfləri var. Çünki bizim yağ qrupuna olan ehtiyacımız gündəlik 50 qramdır və 50 qramın 30 qramı doymuş yağ qrupu yağ turşularının olan ehtiyacımızdır ki, bu kərə yağı, heyvan məşəli yağlar, ümumiyyətlə kərə yağı üzə heyvan məşəli yağdır. E, digər 20 qramı baxın. E, daha az faizi bitki sal yağlara, yəni ki doymamış yağ turşularının olan ehtiyacımızdır ki bu da bütün toxumların tərkibində var. Tək zeytunun tərkibində deyil, balığın tərkibində də məsələn həm doymuş həm də doymamış yağlar var. O izləndən də yağ orqanizmdə nə edir? Həlledicil rolunu oynayır. Leyla xanım, qaydaq bu yalan doğrudur musu alarımıza? Aralıqlı oruc ilə arıqlamaq mümkündür. Siz qeyd etdiniz ki bu doğrudur. Deməsə bu hələ də məlumat verir, daha geniş. Bəli, bu doğrudur. Bəli. Aralıqlı oruc edə biləcək bu insanlar kimlərdir. Köklüyə səbəb olan ciddi tibbi problemləri yoxdur. Çünki bilirsiniz, köklük mən həmişə deyirəm, orada dərəcələri var. Artıq çəki sindromu və piyləmə dərəcəsi. Piyləmə dərəcəsinə gəlib daxil olduqsa, demək ki, bu xəstəlikdir və hər bir xəstəliyin özünün səbəbi var. Biz artıq orada araşdırıq hormonal dəyişiklik, hansısısa deyək ki, xolesterinin çoxluğu və s. ən qədər səbəblər var. O zaman demək ki, piylənmə kateqoriyasında olan və ciddi tibbi səbəbləri olmayan insanlara məsləhət görmürük aralıqlı oruc. Nəyə görə? Çünki aralıqlı oruc zamanı uzun məsafə vaxt veririk. Məsələn 16 saat, 18 saat, hətta 20 saat fasilədən sonra orqanizm qida qəbul edir. Bir növ oruc, o dietona görə adlandırılır oruc oluq kimi. Metabolizması zaten çox zəif olan insanlara, halbuki bu metabolizmasının zəyfi nəsə xəstəliklərdir, onlara şamil olunmamalıdır. O izlən onlar təbii ki mütəxəssis tərəfindən ciddi şəkildə hesablanaraq özünə xüsusi individual dietnəcə nərləməlidir. Kin orta saat 12-yə qədər istədiyiniz hər şey yeyə bilərsiniz. Əlbəttə ki, bu yalan deyil. Səftdir, səftdir. Bəli. Sadəcə yenə də istəyərdim bunu da izah eləyim. Niyə bu səfmdir? Səftdir ona görə ki, ümumiyyətlə dietologiya elminin özünün çox vacib yazılmış qanunları var. Yəni prinsipləri var. 1-ci 3 çox mühüm qanunlardır. Nədir bu? Deyirik balanslaşmış qida. Yəni bütün qida imicində dərinə olan ehtiyacımız ödənməlidir. Zülal, yağ, karbohidrat. 2-ci energetik funksiya, yəni biz qidanı ona görə qəbul etməliyik ki, qidanın tərkibindən aldığımız maddələrlə vacib maddələrə olan ehtiyacımızı ödəyək. Yəni qida bir növ bizim üçün gələcəkdə xəstəliklərdən qorumaq üçün ilaç rolunu oynayır, yəni dərman rolunu oynayır. 3-cü çox vacib funksiya plastid funksiyadır. Yəni az öncə toxunduğum Biz qidalardan aldığımız maddələr əsasında orqanizamımızı tikirik, tikinti materiallarını qururuq. Yəni pasifonda bunu edirik. Biz maddəni veririk ki, bədən inkişaf etsin. Çünki biz bilirik, hüceyrələr bölünür, parçalanır, itir, ölür, çoxalır və biz maddəni verməliyik ki, bu yaşasın. A, idman etmədən arıqlamaq mümkündür. Bəli, mümkündür, mümkündür. Arıqlama nədir? Kök insan kimdir? Ciddi şəkildə biokimyavi prosesləri pozulmuş, mübadilə sistemi pozulmuş, orqanlarda ciddi şəkildə xəstəliklər yaradılmış bir orqanizm. Onun nəticəyə etibarla aldığı artıq kilo, artıq yağ, artıq nəticə idi. Bir siqnal idi və biz bu nəticəni düzəltmək üçün Birinci fiziologiyanı düzəldirik. Fiziologiyada biokimyəvi proseslərlə çatışmazlıqları təmin edirik. O izlənə insan arıqlaya bilər. Və mənə görə bir də arıqlaya bilməyən kateqoriya yoxdur və arıqlamaq ona görə də dünyanın ən mürəkkəb prosesidir. Əgər elmi müstəvidə yanaşırsınızsa, biz idmanı da inkar edə bilmərik. Kök insanın idmana ehtiyacı yoxdur. Amma arıqladıqdan sonra, onun problemlərini həll etdikdən sonra artıq bədən tərbiyəsi ilə məşğul olmalıdır. Yəni bədən tərbiyəsi yerində olmalıdır. Hansı qida hər gün yeyilməməlidir? Çörəkmi deyim, yoxsa hansı qazlı içkilərmi deyim? <laughs> Bəli, ümumiyyətlə imtina edəcəyimiz, baxın, bütün işlənmiş qida, kalfasa, sosiska məhsulları, Qazlı içkilər birinci yerdə gəlir. Mən bunu nömrəli yerdə başdırıram. Birinci yerdə qazlı içkilər, ikincisi bu polifabrikat ıı, məhsullar var. Belə paketlənmiş qidalar. Baxın, bir nümunə makaronlar var, rolto makaronlardır. Nədən bunu gənclər sevir? Biz bəli. bunu düşündüyümə. Çünki orada o qədər əlavə toz şəkində əlavəlan dad artırıcılar var ki, bu maddələr ona yalançı dad verir və insanlar o dadın dalınca qaçaraq bunu istəyir. Heç yeməyin deyəcəyim kateqoriya təki kartof fri var bu buna da bunada. خونم Yəni bu evdə bişirdiyimiz kartof qızartması deyil də, bilirsiniz, yəni işlənmiş qidadır. O, o doğru kartofdan orada nə qədər e, tərkib var? Bir bu sualdır. İkincisi onun bişilmə çəkisi yandır. Üçüncüsü hətta mən deyim, evdə biz özümüzün kartof qızartdığımız belə xeyirli qida sayılmır. Yəni funksional qida sayılmır. Axşama Yüngül bir salatın resepti Leyla xanım. Ay, çox gözəl. O salatın tərkibinə mən qatardım. Bütün yaşıllıqlar, yəni bildiyimiz göyərtlərin hamısı. Oraya əlavə də bilərik kələm qurpundan, ağ kələm aisberg, brokoli pörtləmə şəkildə qoya bilər. Yəni bu versiyalardır. Ya aisberg ya Bəli. brokoli ya gül kələmi belə məsələn. Tərəvəzlər çi şəklində pomidor, ə, xiyar, kök qata bilərik, qırmızı soğan, sarımsaq, ə, hətta ağ soğanı özün istifadə edə bilərsiniz. Yumurta bişirərik suda, doğrayırıq az şəkildə onu. Ə, bu bir versiya, göyərtlərdi dedim kələm qovursa yumurta. Digər versiya toq əti, bir az suda qaynamış və yaxud adi qay can əti, qatılmış balıq əti və tərəvəzlərdən, göyərtlərdən qoyaraq. Sonlaraq həkim dietoloq Leyla Zülfünqarda məsləhət. Hər bir qışqıran e, simptomun siqnalın arxasını da onu izləyin və onu boş buraxmayın. O siqnalın dalınca düşüb bəlkə də hansı bir xəstəliyi biz tapıb müalicə edir və siz həm gözəl, həm sağlam və uzun ömürlü olacaqsınız. Çox təşəkkür edirəm Leyla xanım müzakirə üçün. Bir daha təşəkkür edirəm ki bizə geldiniz və belə maraqlı bizə məsləhət verdiniz. Buyurun, xoş edincə xoş edin.